Mənim özümdə məcburi köçünəm. Ən ağır mən burada hissləri yaşamışam. Biz Cəbrayildə Qazan zəmində çəkilişdə olanda icra nümayəndəsi aytdı ki, qabaqçı dağın o qarşısı Qubadlıdır. Onda mən hisslərimə sahib çıxa bilmədim. Ən ağır mənim üçün o hissləri yaşamaqdır. Hər evi gördükcə öz evimizi gözümün önünə gətirirəm. Mən çəkdiyim o kadrlarda 1 milyon məcburi köçünün hissini yaşaya-yaşaya çəkirəm. 50 milyon Azərbaycan xalqının gözüylə baxıram hamısına. Görmək istədiklərini çəkirəm. Çox təəssüf ki, amma görüləsi günlərdə deyil.